Yanvarın 29-unda Göyçay rayon mərkəzi xəstəxanasında ayaq nahiyəsindən əməliyyat olan 1961-ci il təvəllüdlü Cavadov sahib Rəşidoğlu halı pisləşib. Bu zaman tibbi müdaxilə ilə həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. O elə xəstəxanada da dünyasını dəyişib. Tibbi ərazi bölmələrini idarə etmə birliyindən Baku TV-nin sorğusuna cavab olaraq bildirilib ki, 63 yaşlı sahib Cavadov əməliyyat zamanı dünyasını dəyişib. Xəstəxanamızın əməkdaşı Cavadov sahib Rəşidoğlu 29-u 1-ci ay 2024-cü ildə həkim travmatoloq tərəfindən sol ayağın birinci barmağının distal falangasının xroniki osteomiyeliti, barmağın flegmonası, şəkərli diabet, tip 2 ağır forma, sol ayağın 5-ci barmağının qazanılma olmaması diaqnozu ilə əməliyyata alınmış. Əməliyyat zamanı ağciyər arteriyasının trombembolizası diaqnozu ilə dünyasını dəyişmişdir. Hazırda faktla bağlı araşdırma aparılır.